Bakıda və Abşeron yarımadasında sentyabrın 26-sında havanın dəyişkən buludlu olacağı, ara bir tutulacağı, gecə və səhər bəzi yerlərdə yağış yağacağı gözlənir. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, mülayim şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 17-21 dərəcəC istidir, gündüz 21-26 dərəcə istilı olacaq. Atmosfer təzyiqi normadan yüksək 765 mm cıvə sütünu olacaq. Nisbi rütubət 60-70% olacaq. Azərbaycan rayonlarında bəzi yerlərdə arı bir yağış yağacağı gözlənilir. Ay Ayrılar yerlərdə leysan xarakterli olacağı, şimşək çaxacağı, dolu düşəcəyi. Yüksək dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Axşama doğru tədricən kəsiləcək. Gecə və səhər bəzi rayonlarda duman olacaq, mülayim şək küləyi əsəcək. Havanın temperaturu gecə 15-19 dərəcə isti, gündüz 20-25 dərəcə isti. Dağlarda gecə 3-8 dərəcə isti, gündüz 8-13 dərəcə isti olacaq. Geomagnit qasırğası sentyabrın 27-sinə qədər davam edəcək. Bu barədə Nəsrəddin Tusi adına Şamaxı Astrofizika Rəsədxanasından bildirilib. Günəş küləyi sürətinin 27 sentyabrdan normala dönəcəyi gözlənir. 24 sentyabrdan başlayaraq geomagnit qasırğasının 2-3 səviyyəsinə kimi yüksəlməsi ehtimalı var. Geomagnit sahəsindəki fəallığın 27 sentyabra kimi davam edəcəyi proqnozlaşdırılır.